Dəyərli izləyicilərim, Allahın salamı olsun hər birinizə. Gözəl, sərfəli bir təkliflə qarşınızdayam. Yaxın əyləşin. İki otağa düzəlmə, tam əşyalı bir mənzil, tam mərkəzdə 94.500 manat. Ya Allah, başlayaq. Deməli, zal studiya hissəmiz. Bax, görsət. Sobasına qədər, soyuducusuna qədər hər bir şey mövcuddur. Yəni mebellərimiz də, təmirimiz də bahalı təmirdir. Və paltar yuyan hissəsi də bu hissədə yerləşdirilib. Bax. Qayıdaq giriş hissəsinə. Bax, televizorumuz, kondisionerimiz, kombi sistemimiz, hər şey mövcuddur. Giriş hissəmizdə bax, prixoja mebelimiz mövcuddur. Bax, hamam sanuzelə bax. Gör nə genişdir bax. Hamam sanuzel hissəmiz, bax gördüyün kimi. Burada prixoja mebelimiz 94.500 manata Xırdalanın mərkəzində, Kristal Abşeron bir yaşayış kompleksində. Bu da bizim yataq otağımız. Kirayə vermək üçün, gənc ailələr üçün gözəl fürsətdir həqiqətən. Bugünkü gündə bu qiymətə Xırdalanda mənzil tapmaq olmur. Bax, cam balkonla mövcud olan balkon hissəmiz, kombi hissəmizdə balkon da mövcuddur. Elə buranın kirayəsi, yəni kirayə versin 400-450 manat. 94.500 manata 13 mərtəbəli binanın orta mərtəbəsində. Real alıcı ilə də yəqin ki, inşallah qiymətdə razılaşma olar. Allah alana da, satana da xeyir versin inşallah.